ölkənin müqəddəratına biz danışırıqsa, enerji təminatı və enerji təhlükəsizliyi bilavasitə bərpa olunan mənbələrlə əlaqəlidir. Və bu istiqamətdə geri qalmaq o deməkdir, deməli, gələcəyin çağırışlarına biz cavab verə bilməyəcək. Bəli, artıq bu bir trenddir. Yalnız ekoloji tərəfdən yox, eyni zamanda artıq dayanıqlılıq baxımından, bərpa olunan enerji mənbələrindən istifadə bu sahənin özünün gətirdiyi bir neçə istiqamətdir. Benefitlər, yəni gəlirlər, mənfəətlərə baxdıqda, bəli, artıq bu gələcək dayanıqlı biznes növüdür, bir gələcək dayanıqlı bir enerji istehsal növüdür. Bəli, biz burada hətta artıq uçuşan sistemdən danışa bilərik də, çünki infrastruktur yaradılır və dünyada ümumiyyətlə bu proses geniş həm izlənilir, həm də ki, inkişaf edir. Davamlı inkişaf məqsədləri əsasən, yəni bu konsepsiyanın qəbulundan sonra bütün dünyada bu istiqamətdə, yəni əsas istiqamət növ olaraq yaşıl enerji zolaqlarının yaradılması və yaşıl enerjinin ümumi enerji ixracatında payının artırılması əsas məqsədlərdən biri olmuşdur. Son mənbiyə, təbii ki, bu kontekstdə ekoloji məqamlar da var. Çünki onları toxunmadan biz yaxına düşəlmək. O, bərpa olunan və autentik və bərpa olunan energetika, o yaşıl artımın bir hissəsidir. Və bunun da əsas mahiyyəti məhz ətraf mühitə təsirlərin azaldılmasıdır. Bu, ən önəmli bir faktorlardan biridir. Həm də ikinci bir tərəfində ki, bu, tükənən enerjidən addım-addım uzaqlaşmaqdır. Aynən. Bəli, artıq Azərbaycan bu sözü gedən istiqamətdə bərpa olunan alternativ enerji mənbələrinin inkişafında öz sözünü deyən məmləkətlərdən biridir və təsadüfi deyil ki, dövlət proqramlarının hamısında ölkəmizin başçısı Prezident İlham Əliyev məsələyə prioritet kimi yanaşır və son illər ərzində də bu istiqamətdə xeyli işlər görülüb və onların həqiqətən də cazibəli elementləri var. Bu günləri biz bu haqda daha ətraflı müzakirə aparacaq. Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Diqqətiniz bizdə olsun, çünki bu günləri həm də Bakının Qaradağ rayonunda çox vacib bir təməl qoyma mərasimi baş verdi. Cənab Prezident orada iştirak etmişdi və təfərrüatları indi biz sizə təqdim edəcəyik. Beləliklə, mənim bugünkü həm söhbətlərim bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin direktoru Təbriz Əmmayev, beynəlxalq ekspert Samir İsayev və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin eksperti Coşqun Cəfərov. Mən sizi bir daha salamlayıram, dəyərli qonaqlarımız. Və təbii mən istərdim ki, söhbətimizin əvvəlində Təbriz Əmmayev sizdən biz başlayaq, sizi eşidək. Çünki həqiqətən də çox vacib bir hadisə baş verdi bugün Bakıda. Dövlət başçının iştirakı ilə və Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkətinin iştirakı ilə demək ki, yeni bir layihə artıq həyata keçir, ərsəyə gəlir. Mən istərdim ki, ilk növbədə siz bu məsələyə özünüz bir münasibət bildirəsiniz. Niyə? Çünki alternativ enerji mənbələrdir, bərpa olunan mənbələrdir. Onlar əlbəttə ki, günün tələbləridir və həqiqətən də gələcəyi düşünən insanlar bu məsələyə çox böyük diqqət ayrılırlar və burada ən mütərəqqi texnoloji gedişlər də yer alır. Və bax, burada təbii ki, biz gərək geri qalmayaq. Bax, bir gün ki, bu hadisəni siz ümumi spektrda necə dəyərləndirirsiniz? Təşəkkür edirəm. Bəli, sizin də qeyd etdiyiniz kimi, bugün ölkəmizin energetika sektorunda əlamətli hadisələrdən biri baş vermişdi və ilk dəfə sənaye miqyaslı, xarici sərmayə əsaslı 230 MW gücündə günəş elektrik stansiyasının təməli qoyulmuşdu. Bu stansiyanın və ümumiyyətlə bu hadisənin əlamətdarlığı ondan əsas məqamlardan biri də bu idi ki, təməl qoyma mərasimində cənab prezident şəxsən iştirak etmişdi. Və bu xüsusən qeyd etmək istərdim ki, dünyanın nəhəng enerji şirkətlərinin son illər ölkəmizin energetika sektoruna, xüsusən də bərpa olunan enerji mənbələri sektoruna marağı müşahidə olunur. Bu da ölkəmizdə son illərdə istər iqtisadiyyatın müxtəlif sahələrində, eyni zamanda energetika sektorunda həyata keçirilən iqtisadi islahatların əyani nəticələrindən biridir. Artıq dünyanın nəhəng enerji şirkətləri ölkəmizdə olan makroiqtisadi sabitliyə, iqtisadi inkişafa inamını bu kimi layihələrdə investor kimi iştirak etməkdə göstərirlər. Və xüsusən də bugün Mastar şirkəti ilə 230 MW gücündə günəş elektrik stansiyasının təməli qoyuldu. Bu ölkəyə haradasa 225 milyon ABŞ dollarından artıq bir xarici sərmayənin yatırılması deməkdir. Eyni zamanda bu stansiya istismara verildikdə artıq il ərzində 500 milyon kilovat saat
dan artıq elektrik enerjisi istehsal olunacaq. Bunun digər gətirəcəyi gəlirlərdən, faydalardan biri də analoji miqdarda elektrik enerjisinin istehsalı üçün sərf ediləcək 110 milyon kubmetr qaza qənaət etməyə, atmosferə 200 min tondan artıq, illik atmosferə 200 min tondan artıq karbon emisiyasının qarşısını almağa xidmət edəcəkdir. Təqribən bir il, il yarım ərzində istismara veriləcək bu günəş elektrik stansiyası hal-hazırda ölkəmizdə olan günəş enerji potensialından səmərəli istifadə istiqamətində ilkin addımlardan biri kimi qeyd edə bilərik. Eyni zamanda bu layihə çərçivəsində məşğulluğa da təsir olacaqdır. Layihənin tikinti müddətində təqribən tikinti proses zamanı 700-dən artıq iş yerləri yaradılacaqdır. Təbii ki, üzr istəyirəm, nə qədər çəkəcək bu tikinti prosesi? 18 ay, 12-18 ay ərzində stansiyanın tikintisi nəzərdə tutulub. Bu, beynəlxalq praktikada da bu kimi gücdə olan günəş elektrik stansiyası adətən bu vaxt çərçivəsində tikintisi nəzərdə, yəni başa çatır və eyni zamanda qeyd etdiyim kimi artıq bu kimi texnologiyalar yüksək texnologiyaların tətbiq olunduğu bir istiqamət olduğu üçün istismar dövründə də təqribən 25-dən artıq daimi iş yerlərinin yaradılmasına səbəb olacaqdır. Bundan əlavə olaraq isə artıq bu sahəyə xidmət edəcək digər əlaqədar xidmət sahələrində yaradılması nəzərdə tutulur. Layihə çərçivəsində eyni zamanda beynəlxalq şirkət olan Mastar şirkəti ilə müzakirələr nəticəsində local content dediyimiz, yəni istər inşaat zamanı, istər istismar dövründə də maksimum dərəcədə yerli bacarıqlardan, yerli şirkətlərin xidmətlərindən istifadə etmək nəzərdə tutulur. Aydındır. Yada salmaq yerinə düşər ki, son dönəmdə artıq ikinci analoji biz hadisəni yaşayırıq. Çünki bu yaxınlarda prezidentin iştirakı ilə həm də Saudi Ərəbistanlı təmsilinin Aqua Power şirkəti ilə külək elektrik stansiyasının təməli qoyulmuşdur. Mən belə başa düşürəm ki... Bəli, iki ay bundan öncə Saudi Ərəbistan Krallığının Aqua Power şirkəti ilə də 240 MW gücündə külək elektrik stansiyasının tikintisinə başlanılmışdır, yəni təməli qoyulmuşdur. Yəni, spesifika etibarilə bu iki obyektin qurulması, tikilməsi artıq gələcəyin tələbatını nəzərə alır. Bəli, bugün artıq yalnız ölkəmizdə deyil də, ümumiyyətlə, qlobal miqyasda baxdıqda elektrik enerji istehsalında bərpa olunan enerji mənbələrinə üstünlük verilir. Ümumiyyətlə, bu enerji keçid strategiyasının əsas təməl prinsiplərindən biridir. Bu, həm təmiz enerjidir, təmiz enerji mənbələrindən istifadə etməkdir, eyni zamanda tükənən enerji mənbələrinə qənaət etmək və daha fərqli istiqamətlərdə onlardan istifadə etmək. Bildiyimiz kimi, biraz öncə də qeyd etdiyim kimi, bərpa olunan enerji mənbələrdən nə qədər çox istifadə edilərsə və bu enerji mənbələri hesabına nə qədər çox elektrik enerji istehsal edilərsə, biz ölkəmizdə daha çox təbii qaza qənaət edə bilərik ki, ölkəmizdə bildiyiniz kimi təbii qaz ixracatçısıdır və əlverişli qaz ixrac infrastrukturuna sahibdir ki, qənaət edilən qazdan ixrac məqsədində istifadə oluna bilər, bu ölkəmizə əlavə valyuta axınını şərait yarada bilər. Hörmətli qonaqlar və hörmətli tamaşaçılar, bizim əməkdaşlarımız haqqında danışdığımız mövzu ilə bağlı bir yaxşı süjet hazırlayıblar. Yəni, o baxımdan ki, orada dolğun məlumatlar var, istəyirəm ki, bizim tamaşaçılarımızda da təsəvvürlər konkret bir hala gəlsinlər. Gəlin o süjeti diqqət yetirək, sonra biz müzakirəmizə qayıdacaq. Bugün bərpa olunan enerji növləri, daha doğrusu bu enerjidən istifadənin kütləviləşməsi geniş müzakirə olunur. Lakin məsələ əsla yeni deyil. Bəşəriyyətin ilk tanış olduğu enerji günəş istiliyi idi. Sonradan bura külək və suyun gücü də daxil edildi. Lakin müasir dövrdə ənənəvi metodlar tələbatı ödəyə bilmir. İndi bərpa olunan enerji ilə bağlı başlıca problem iqlim şərtlərindən asılılığı azaltmaqdır. 70-ci illərdə belə bir hipotez irəli sürülmüşdü ki, günəşdən gələn istiliyin cəmi 1% elektrik enerjisinə çevrilərsə, digər yanacaq növlərinə ehtiyac qalmayacaq. Bu tezislə əksər fiziklər razıdır. Lakin bərpa olunan enerjiyə keçidin də problemləri var. Bu, enerjinin ani olaraq həm istehsal, həm də istehlak edilməsi ilə bağlıdır. Axı, hələ ki, böyük bir şəhəri bir gecə ərzində elektriklə təmin etməyə imkan verən akkumulyatorlar yaradılmayıb. Heç yaradılması da real görünmür. Eynən də külək. Avropada vaxtı ilə bu enerji başlıca olaraq dəyirmanları hərəkətə gətirib. Müasir külək generatorlarının faydalı iş əmsalı kifayət qədər yüksək olsa da, hər şey küləyin sürətindən asılıdır. Azərbaycanın Xəzərboyu ərazisində külək generatorları
operatorları ciddi effekt verir. Qərbə doğru isə küləyin intensivliyi azalır. Lakin texnologiya da yerində dayanmır. İldən ilə yeni avadanlığın ortaya çıxması ilə insanlar təbiətin bu nemətindən daha çox bəhrələnirlər. Əgər planetin enerji təminatında külək generatorlarının payı 1990-cı ildə cəmi 0,3% idisə, hazırda 5,3%-dən çoxdur. 20 il ərzində külək enerjisinin istehsalı 319% artıb. Ölkələr üzrə götürsək, artım Braziliyada 2450, Meksikada 1300, Polşada 804, Türkiyədə 652%-dir. Danimarkada külək generatorlarının ölkənin enerji təminatındakı payı 55%-i keçib. İspanya, Almanya, Portugaliya və Britaniyada ümumi hasil olunan enerjinin təxminən 20%-i küləkdən əldə edilir. Günəş enerjisinə gəldikdə, yerə ən yaxın bu ulduzdan gələn enerji planetimizdə həyatın mənbəyidir. Canlı aləmin mövcudluğunun səbəbi olan fotosintez prosesi günəş enerjisi olmadan mümkün deyil. Yer planetində canlı aləmin formalaşmasında günəş enerjisi birbaşa iştirak edib və edir. Təbii ki, bəşəriyyət bu cür kəsilməz enerji mənbəyini kənara qoya bilməzdi. Hələ 18-ci əsrdə fransız kimyacı Antoine Lavoisier'in düzəltdiyi linzanı günəşə tərəf çevirərək 1800 dərəcə temperatur əldə etmək mümkün idi. Müasir dövrdə isə hələlik ən sərfəli sistem günəş batareyalarıdır. İstə ölkələrdə 1 kvadrat metrlik batareya ildə 400 kilovata dək elektrik hasil edə bilir. Statistik rəqəmlər günəş enerjisinin elektrik təchizatındakı payının pandemiyaya rəğmən artdığını göstərir. Ötən il dünyada günəş enerji stansiyalarının gücü 740 gigavatdan çox olub. 2024-cü ildə bu rəqəmin 1148 gigavata çatacağı gözlənilir. 2020-ci ildə koronavirus pandemiyasına görə bütün iqtisadi sferalarda gerilmə olsa da, bərpa olunan enerji üzrə 7,6% artım qeydə alınıb. Bu da bəşəriyyətin daha ucuz, təmiz və tükənməyən enerji növlərinə marağının artdığını göstərir. Bəli, ucuz və tükənməyən enerjinin olması bir çox proseslərin təminatını yaradır və xüsusilə də inkişaf meyillərindən danışdıqda biz əmin oluruq ki, ilk növbədə enerji təhlükəsizliyini təmin etmək lazımdır. Ondan sonra artıq bütün proyektlər, bütün layihələr hamısı ərsəyə gəlir sabit və ardıcıl formada. Mən istədim ki, biz həm də bu günləri Prezident İlham Əliyevin çıxışından bir fragmentə diqqət yetirək, çünki çox aktual bir məqamlara dövlət başçısı toxunub və sonra yenidən studiyaya qayıdacaq. Azərbaycanda çox gözəl investisiya iqlimi vardır və eyni zamanda Azərbaycan xarici tərəfdaşlar qarşısında bütün üzərinə düşən öhdəliklərini yerinə yetirir. Və xarici sərmayənin Azərbaycanda böyük həcmdə qeyri-neft sektoruna qoyulması bizim əsas prioritetlərimizdən biridir. Çünki uzun illər neft-qaz sahəsinə 10 milyardlarla dollar sərmayə qoyulubdur və bu bizə imkan verdi ki, biz enerji sahəsində istədiyimizə nail olaq. Bugün Azərbaycan həm ham neft, təbii qaz, neft məhsulları və elektrik enerjisini ixrac edən ölkədir və elektrik enerjisinin ixracı nöqteyi nəzərdən bizdə böyük potensial var. 4 qonşu ölkəyə biz ixracı artıq təmin etmişik və əminəm ki, gələcəkdə digər bazarlara da elektrik enerjisi ilə biz çıxacaq. Bunu nəzərə alaraq hər bir yeni stansiyanın inşa edilməsi bizim qeyd etdiyim kimi ixrac imkanlarımızı da artırır. Beləliklə, beynəlxalq bazarlarda da fəal mövqe tutmaq enerji bazarlarından söhbət gedir. Son dərəcə vacibdir və nəhal yerə cənab prezident burada investisiya mühitinə toxunmur. Çünki həqiqətən də mütərəqqi üsullarla işləyən bütün şirkətlər, aparıcı o beyin mərkəzləri onlar ilk növbədə o diqqət göstərdikləri bölgələrə, ölkələrə həm də bax bu prizmadan yanaşırlar və bu da son dərəcə vacibdir. Coşun müəllim, mən istədim, bax, indi biz dünyada baş verən proseslərə bir nəzər salaq sizin vasitənizlə. Çünki həqiqətən də burada bir çox ölkələr var ki, məsəl üçün Almaniyadır, İspaniyadır, Braziliyadır, Amerika Birləşmiş Ştatları, Çin xüsusilə bax bu proseslərdə qabaqcıl texnologiyaları istifadə edirlər və getdikcə də özlərinin bərpa olunan mənbələrdən əldə etdikləri enerjini artırırlar, yəni onun həcmini artırırlar. Bax, dünyadakı vəziyyəti siz necə dəyərləndirirsiniz və Azərbaycanın bax, bu prosesdəki iştirakı bizə nədən xəbər verir? Düz vurğuladınız. Həqiqətən dünya iqtisadiyyatında da, əsasən enerji sektorunda da bu dəqiqə əsas tendensiyalardan biri yaşıl enerji
konsepsiyasının enerji sektoruna tətbiqi, eləcə də bərpa olunan enerji mənbələrindən geniş istifadədir. Belə qeyd edə bilərəm ki, əsasən bu istiqamətdə, yəni enerji sektorunda bu istiqamətdə tendensiyalar əsasən Brundtland komissiyasının hazırladığı bizim gələcəyimiz konsepsiyasından irəli gəlir. Belə ki, orada qeyd olunan əsas istiqamətlərdən biri kimi, yəni enerji davamlılığının təmin olunması, eləcə də davamlı inkişaf məqsədlərinə çatılmasında əsas vasitələrdən biri kimi həmçinin yaşıl enerji mənbələrindən istifadə, eləcə də yaşıl enerji mənbələrindən istifadə və eləcə də bu bərpa olunan enerji mənbələrinin payının artırılması istiqamətindədir. Belə ki, bundan əlavə qeyd edə bilərəm ki, 92-ci ildə Rio konfransında qeyd olunan, yəni başqa bir hesabata əsasən bütün dünya ölkələri əsasən karbon emissiyasının miqdarının azaldılması istiqamətində, eləcə də enerji sektorunda yaşıllaşmanın təmin edilməsi istiqamətində bir çox öhdəliklər götürmüşlər. Bundan əlavə qeyd edə bilərəm ki, sizə maraqlı bir statistikanı diqqətinizə çatdıram. Bəli, buyurun. Burada hal-hazırda Beynəlxalq Enerji Agentliyinin verdiyi məlumatlara əsasən dünya üzrə 29%, yəni enerji istehsalının 29% sırf bərpa olunan enerji mənbələri hesabına təmin olunur. Burada təkcə 2020-ci ildə 260 gigavattdan artıq elektrik stansiyaları istifadəyə verilmişdir ki, bunun da bu sırf yəni bərpa olunan enerji mənbələri hesabına işləyən stansiyalardır. Qeyd edə bilərəm ki, bu 2019-cu ildə ki rekordu 50% üstələyir. Bundan əlavə qeyd edə bilərəm ki, 2010-cu il və 2020-ci illər arasındakı periodu nəzərdən keçirsək, qeyd edə bilərəm ki, ümumi günəş elektrik enerjisi üzrə, yəni 1 kilovat enerjiyə çəkilən xərclər 85% azaldılmışdır. Bundan əlavə bu külək enerjisi üzrə 56% qənaətə, yəni səbəb olmuşdur. Bu da artıq dünyada ənənəvi enerji resursları hesabına fəaliyyət göstərən 800 gigavatlıq kömür elektrik stansiyalarının rolunun azalması deməkdir. Yəni, bu deməkdir ki, artıq 2021-ci il, yəni 2021-2022-ci ilin texnologiyası əsasında qurulmuş günəş elektrik və külək elektrik stansiyaları artıq kömür ənənəvi enerji resurslarında daha rəqabətçil formaya keçir və bu da bizim ölkəmizdə də yəni böyük yəni diqqət mərkəzindədir. Bunun üçün Təbriz müəllim qeyd elədi, həqiqətən bu enerji layihələrinin sırf azad sektor hesabına, yəni özəl investisiya, qeyd edeyim, xarici investisiya hesabına həyata keçirilməsi həqiqətən çox Azərbaycanın çox böyük uğurudur bu sahədə. Belə ki, qeyd edə bilərəm ki, dünya üzrə də əsasən bu tipdə layihələr əsasən 3 istiqamət üzrə həyata keçirilir. Hal-hazırda, yəni əvvəl istifadə verilmiş bərpa olunan enerji stansiyaları və sırf dövlət dəstəyi hesabına fəaliyyət göstərən layihələr və eləcə də azad sektor hesabına. Və bizdə qeyd olunan enerji layihələrinin həm burada Səudiyyə Ərəbistanı Krallığı vasitəsilə, yəni onların şirkətləri vasitəsilə tikilən həm külək elektrik stansiyası, eləcə də bugün əsası qoyulmuş Birləşmiş Ərəb Əmirliklərinin iştirakı ilə. Bəli, Birləşmiş Ərəb Əmirliklərinin iştirakı ilə bugün əsası qoyulmuş günəş elektrik stansiyası həqiqətən o dünya bazarlarında, Azərbaycanda, yəni Azərbaycana özəl marağın olduğunu göstərir. Belə ki, özəl sektorun həqiqətən bu sahədə yer alması Azərbaycanın bu sahədə ən böyük uğurlarından biri kimi qiymətləndirmək olar. Coşum, yeri gəlmişkən siz Beynəlxalq Enerji Agentliyinin hesabatlarına toxundunuz qismən. Həmin agentliyin belə deyək, proqnozlarına görə 2040-cı ildə artıq dünya çapında deyəsən 50%-ə qədər artıq istehsal olunan enerji, yəni alternativ mənbələr hesabına əldə olunacaq. Bu real görünür bu göstəricisi? Əslində burada müxtəlif faktorlar qeyd etmək lazımdır. Bu faktorlardan ən böyüyündən biri, yəni ənənəvi enerji resurslarının mənbələrinin kəşf olunması və onların qiymətləridir. Belə ki, artıq dünyada baş verən, yəni dünyada kəşf olunmuş enerji ehtiyatlarının, ənənəvi enerji mənbələrinin
mənbələrinin tükənməsi fonunda artıq bu reallığa çevrilməlidir. Çünki həqiqətən davamlılığın təmin olunmasında, enerji sektorunda davamlılığın təmin olunmasında yeganə çıxış yollarından biri kimi bərpa olunan enerji mənbələrinin rolu böyükdür. Aynen. Ümumiyyətlə bu öyle bir sektordur ki, istər istəməz her bir atılan adım, görülən iş, ərsəyə gələn bir layihə ekoloji aspektlə, ekoloji belə deyək, problematiklə, problematika ilə kəsişir. Salim müəllim, ilk növbədə tələb ondan ibarətdir ki, yəni təsirlər birincisi pozitiv olsun, negativ olmasın, zərərli olmasın, dağıdıcı olmasın. Digər tərəfdən də yəni faktiki olaraq insanlar gələcəyi düşünərək bu həm də təbii ətraf mühitin qorunmasını təmin etsinlər. Bax, bu baxımdan təzadlar var mı sizin nəzərinizcə, yoxsa yox? Çox doğru toxunduğunuz bir məsələyə ki, həqiqətən də bərpa olunan və alternativ, mən bu alternativi də buraya əlavə edərdim su enerjisini də və digər enerjiləri də. Alternativ və bərpa olunan energetikadan istifadə bir neçə məqsəd qarşıya qoyur. Birinci, o enerji mənbələrinin dayanıqlığını artırır. İkinci, tükənməkdə olan enerji mənbələri ki var, əsasən bu neft və qazla bağlı enerji mənbələridir. Bu, həmin resursların daha çox həyatımızın digər sahələrində istifadəsində meydan açır. Çünki biz bilirik ki, bugün bizim həyatımızda neft və qazdan emal olunan minlərlə, on minlərlə məhsul vardır. Bunların istehsalı üçün isə bu neft və qaz əsas xammallardan birisi hesab olunur. Bunun üçün bir meydan açır. Kimya sənayesi, ümumiyyətlə, neftdən qazdan çox geniş tərzdə istifadə. Yeni bir meydan açır. İkinci bir, nəhayət, alternativ və bərpa olan energetikanın həll edəcəyi mühüm məsələlərdən birisi, iki mühüm məsələdən birisi. Birincisi, ətraf mühitə tullanıqlar azaldır. İkincisi isə, Azərbaycanın, məsəl üçün, Azərbaycanın qarşılaşacağı ciddi bir problemlərin həllinə imkan yaradır. Mən nəyi nəzərdə tutardım? Bizdə su qıtlığı yaranmağa başlayır və bu alternativ energetikadan bizdə yəni Azərbaycanda və ümumiyyətlə dünyada da bu dünyada proses var. Daha geniş bizdə Azərbaycanda isə xüsusilə su qıtlığı yaranmağa başlayır və bu su qıtlığının qarşısını almaq üçün dövlətin götürdüyü siyasət, kiçik su elektrik stansiyalarının tikilməsi, kiçik su anbarlarının tikilməsi, bunun həm bir tərəfdən suyun toplanmasına şərait yaradacaq, digər tərəfdən alternativ energetika istehsalına şərait yaradacaq. Və nəhayət, bugün bərpa olunan energetikaya keçid növbəti bir üstünlük verir. Nədən ibarətdir? Bizdə ümumiyyətlə energetika sahəsində ən böyük problemlərdən birisi enerjinin çatdırılmasıdır. Enerjini istehsal etmək bir problemdir, onu az itkilərlə çatdırmaq ikinci bir problemdir. Bir qayda olaraq bunun sıfır itkilə çatdırmağa dünya iqtisadiyyatı nail ola bilməyib, elm və texnika buna nail ola bilməyib. İtkilər çox böyükdür, bəzi hallarda ki, kifayət qədər yüksək itkilər var. Çünki nə qədər uzaq ərazilərə enerji daşınırsa, bir o qədər daha çox itkilər yaranır. Bu baxımdan alternativ və bərpa olunan energetika, xüsusilə bərpa olunan energetika ona imkan verir ki, ən ucqar məntəqələrdə bu energetikanı inkişaf etdirməklə, lokal stansiyalar qurmaqla, ev təsərrüfatlarında bunu istifadə etməklə, enerji daşınmasına, enerji çatdırılmasına yönələn xərclərə qənaət olunsun. Enerji sərfiyyatına azaldılsın. Bununla əlaqədar mən bir neçə maraqlı bir fikir söyləmək istərdim. Buyurun. Bizdə bugün Azərbaycanın bəzi ərazilərində, baxmayaraq ki, Azərbaycanın demək olar ki, ərazisi 90%-dən daha çox qazlaşdırılmışdır, amma qazlaşdırılmayan ərazilər də vardır. Və bu azad olunan ərazilərdə bu qazlaşdırma siyasətlə gözlənilir. Çünki orada alternativ və bərpa olunan energetik inkişaf etmək yanaşı, infrastruktur qurulmaqla yanaşı, əhali ora köçməsinə yaxın dövrdə artıq qazlaşdırma da gələcək. Amma yaşıl energetika planı da var. Əsas hədəf yaşıl energetika qoymuşdur, bəli. Yəni, təsəvvüzü yetirin ki, bugün biz Azərbaycanda fərdi ev təsərrüfatlarında bərpa olunan energetikadan biz maksimum istifadə edə bilərik. Eləyədilər, amma hələ edə bilmirik. Edə bilmirik. Bunun birinci səbəbi var. Birinci səbəb bundan ibarətdir ki, bu qurğulara əl çatım deyirlər qiymət baxımından. İkinci, bunların təmin olunması üçün bir güzəşli siyasət həyata keçirilmir. Bu istər şirkətlər tərəfindən olsun, istər dövlət tərəfindən olsun bir subsidiyalaşmır. Üçüncü ondan ibarətdir ki, burada ən mühüm məsələlərdən birisi hələ buna keçiddən öncə bir enerji tariflərinə baxış olmalıdır, yenidən baxış olmalıdır. Çünki dünyanın hər bir yerində bərpa olunan energetikadan istifadə edən ev təsərrüfatları evdə olmayan müddətdə o bir elektrostansiyadır, o
elektrik stansiyasıdır ve o enerji istehsal etmeye devam ediyor. Devam ediyor, elbette o dayanabilmez. Onu enerji şebekeye yöneldirir. Yani bu ikili yanaşma, aynı zamanda ekoloji tariflere keçit, aynı zamanda gece ve gündüz tariflerine keçit, bütün bunlar imkan verecek ki biz de Azerbaycan'da bir taraftan biz berpa olan energetika keçitle yanaşır, böyle değil, esas çirkli enerjiden uzaklaşmak ve bunun esasında bir taraftan yeni enerji yanacak növlerini harici ihraç etmekle ülkeye valuta getirebiliriz. İkinci bir taraftan ülkede ekoloji bakımından temiz enerji olan berpa olan enerji istihsal etmekle ülkemizin enerji dayanıklılığını temin edebiliriz. Üçüncü ise mühim mesele, biz yeni tariflere keçmekle ev tasarrufatlarında berpa olunan alternatif energetikadan istifade etmeye keçmekle biz enerjinin etkisini karşısına alabiliriz. Bu da ilk növbədə sözsüz ki ekoloji nəticələri doğuran bir haldır. Bu mən başka bir məsələyə toxunmaq istərdim. Bugün Bakının ətrafında bu elektrik stansiyaları hamısı Bakının ətrafındadır, fikir verirsiniz sizə. Bu da təcrübəli deyil, çünki Bakı bizim büyük ən iri sənaye, böyük bir konqomeratdır. Digər tərəfdən. Bunun müsbət tərəfi nədir? Mən bunu gözləyirəm ki, bu enerji stansiyalarının artması ilə bölgələrdə Azərbaycan Bakı ətrafında biz nəyə gəlib çatacağıq? Biz elektrik nəqliyyatını artıracağıq. O tramvaylara keçid eləyəcəyin, elektrik qatarlarını artıracağın sayını. Bu da bunun belə yanaşı elektrik ətraf mühitə təsirinin bir hissəsidir. Bu baxımdan mənə gəlir ki, siyasət çox uğurlu bir siyasətdir və bu siyasətin biz nəticələrini bir müddətdən sonra görəcəyin. Çünki bu elektrik stansiyalarının, bərpa və onlayma alternativ elektrik stansiyalarının özəl bu xüsusiyyəti ondan ibarətdir ki, bura əsas kapital qurulan zaman qoyulur. Sonra ona xidmət göstərilməsi ilə əlaqədar qoyulan kapital çox cüzi bir kapitaldır və uzun müddət bu əsaslı vəsait üstünə qoyulmadan enerji istehsal etmək imkanına malikdir. O cümlənin həmin o ev təsərrüfatlarında istifadə olunan enerjidə bu imkanları yaradır. Əlbət. Bu çox müsbət təcrübədir. İnşallah biz onun qısa müddətdə nəticələrini görməyə başlayacaq. Hər halda biz hamımız yəqin ki xarici ölkələrdə olarkən görmüşük ki, məsəl üçün xırda müəssisələrdə, hətta ev təsərrüfatlarında belə o panellərdən istifadə olunur, xüsusilə də günəş çox olan yerlərdə, məmləkətlərdə. Və bu baxımdan təbrik edirəm Azərbaycan, yəni qıtlıqdan danışa bilməz, çünki biz həm əvvəldən əzəldən odlar yurdu kimin artıq tanınmışıq, digər tərəfdən biz günəş ölkəsiyik və həqiqətən də İl ərzində 300-dən çox bizim günəşli günlərimiz olur da, 300-dən artıq günümüz günəşlidir. Və təbii ki, bunu sabit, sakit formada, belə deyək də, küləyə vermək olmaz. Yəni, biz gərək burada hərəkətdə olaq və Samir müəllim burada biz deyil. Məsəl üçün, tariflərdən tutmuş ta o xırda müəssisələrə qədər onların gərək hamısının biz tədarükünü görək ki, yaxın gələcəkdə həqiqətən də tək Bakı ətrafında deyil, həm də bölgələrimizdə də bu proses təmin olunsun. Buyurun. İcazənizlə bəzi məndən öncə məqamlara münasibət bildirmək istərdim. İlk öncə qeyd edildiyi kimi, həqiqətən də enerjinin əl çatanlığına gəldikdə bu Birləşmiş Millətlər Təşkilatının dayanıqlı inkişaf məqsədlərindən biri əl çatan enerjidir və bu istiqamətdə bərpa olunan enerji mənbələri ən xüsusi əhəmiyyəti vardır. Biraz öncə qeyd olunduğu kimi ucqar ərazilərdə artıq hər hansısa bir digər enerji təchizatındansa bərpa olunan enerji mənbələrinin istifadə perspektivi hal-hazırda Energetika Nazirliyi tərəfindən də baxılır. Eyni zamanda biraz öncə qeyd etdiyi kimi əhalinin ev təsərrüfatlarının bu işlərə cəlb olunması, xüsusən qeyd etmək istərdim ki, ötən ilin iyul ayında artıq ölkəmizdə bərpa olunan enerji qanunu, elektrik enerji istehsalında bərpa olunan enerji mənbələrinin istifadə haqqında Azərbaycan Respublikasının qanunu qəbul olundu. Bu qanunda ev təsərrüfatlarının iki qat ölçmə və hesablaşma mexanizmi dediyimiz, aktiv istehlakçıların dəstəklənməsi mexanizmi dediyimiz qaydaların işlənib hazırlanması nəzərdə tutulub ki, artıq bu qaydalar beynəlxalq məsləhətçi cəlb edilməklə artıq hazırlanmışdır. Hal-hazırda aidiyyəti qurumlarla razılaşdırma mərhələsindədir. Bu qaydalar imkan verəcək ki, ev təsərrüfatları istehlakından artıq olan enerjini şəbəkəyə sata biləcəklər və yaxud da ki, əvəzləşdirə biləcəklərdir ki, bu da ev təsərrüfatları tərəfindən bərpa olunan enerji qurğuları qurmaqla öz daxili tələbatı üçün enerjini istehsal etməni təşviq edəcək onları. Yəni, şəxsi maraq oyanacaq. Komersiya səmərəliliyini daha da artıracaqdır. Eyni zamanda qeyd olunduğu kimi bu kimi texnologiyaların dəstəklənməsi istiqamətində də işlər aparılır. Bildiyiniz kimi, ötən ilin dekabr ayında Cənab Prezidentin müvafiq sərəncamı ilə işğaldan azad edilmiş ərazilərdə ekoloji təmiz, yaşıl artım yaradan və bərpa olunan enerji mənbələrindən istifadə edən investorların dəstəklənməsi istiqamətində sərəncam layihəsi hazırlanmışdır və bu sərəncam layihəsi qəbul olunmuşdur və sərəncam layihəsi çərçivəsində hal-hazırda müvafiq investorların dəstəklənməsi istiqamətində də dəstək tədbirləri müəyyənləşdirilmişdir. Aydındır. Biz elə birazdan siz indi
azad olmuş torpaqlar barədə fikir söylədiniz. O məsələyə qayıdacaq, amma indi biz gələk bir balaca ara verək, birazdan yenidən söhbətə biz qayıdacaq. Azercell'den Galip Halga yeni 010 numaralar. Bir jilet bulu 3 ile 10 defaya kadar tıraş edebilirsin. Hoppa! Sunuyor. Mehmet Özün'ün bir Blue 3 ile 10 ferli günde 40 adet. Blue 3'ün yüksek keyfiyetli 3 aralı ürücücü var. Ona göre de 10 defaya kadar tıraş edebilirsin. 10 defa? Ala, özü de tertemiz. Hem de serfelidir. Jilet Blue 3 ile keyfiyet serfelidir. Bunların hamısı bağlanır. Bu kadar da olmaz axı. Olar, olar. Lap yaxşı olar. Ehtiyatlı olmaq lazımdır. Xalidə xala işini ehtiyatlı tutur. Amma xoşa gəlməz hadisələrlə hər an qarşılaşa bilərik. Sığortamız varsa, ürəyimiz rahatdır. Həyat sığorta ilə rahat. Qarşılayın yeni Jakobs Milka Cappuccino. İndi Jakobs Cafe Style Cappuccino-nı evinizdə hazırlaya bilərsiniz. Zəngin qəhvə dadı və möhtəşəm köpük. Ləzzət. Jakobs Milka Cappuccino. Tempalgin iki komponentten ibarettir. Birincisi ağrını kesir, ikincisi hemen tesiri uzadır ve sinir gerginliğini azaltır. Tempalgin, müxtəlif ağrılardan effektiv vasitə. Stresssiz. Tempalgin. Nərimanov metrosuna 5 dəqiqəli məsafədə 21 hektar yaşıl həyət. City Garden Nərimanov şəhərin mərkəzində təbiətlə iç-içə yaşam vəd edir. Ətraflı Ulduz 1544. Chevrolet'nin Azerbaycan'da resmi temsilcisi Azermaşsipi en popüler Chevrolet modellerini serfeli leasing şartlarıyla teklif eder. Etraflı məlumat için Ulduz 8181. Gece gündüz ten olur, Pepsi ile tam olur. Şehrin merkezinde şahsi bahçeli menziller, City Garden Nərimanovda bu mümkündür. 21 hektar yaşılığın əhatəsinde şahsi bahçeli menzile sahip olun. Etraflı Ulduz 1544. Norveç'te məşhur biofarma şirketi tarafından istehsal olunan omega 3 balık yağları 100% təbii məhsullu. Alimlerin araştırmasına göre A, D, Y vitaminleriyle zengin omega 3 balık yağı organizmde iltihabın karşısına alır, immunitet sistemini güclendirir, bedenin metabolizmini normallaştırır, ürey damar hastalıkları riskini azaldır ve stresten koruyor. Norveç istehsalı 100% tabii omega 3 ile sağlam ola. Azercell'den Galip Halga yeni 010 numaralar. Belə ki, mən təklif verəm indi biz Cənab Prezidentin çıxışından daha bir fragmentə diqqət yetirək, sonra artıq azad olunmuş torpaqlardakı vəziyyətə toxunacaq. Böyük potensial işğaldan azad edilmiş ərazilərdədir və artıq dəqiq hesablamalar aparılıb və günəş və külək enerji növlərinin istehsalı təxminən 9-10
1000 megawata çatabilir. Ve artık ilkin adımlar da atılır. BP şirketiyle generasyon gücü 200 megawattan çok olan güneş elektrik stansiyasının inşasıyla bağlı danışıklar gelir. Ümit edirəm ki, bu danışıklar da uğurla nəticələnəcək. Digər büyük şirketler bu bölgeye maraq gösterirler. Bildirməliyəm ki, işğal dövründə 30 il ərzində ermənilər və Ermənistan dövləti o vaxt işğal altında olan torpaqlarda bütün infrastrukturu, bütün binaları, tarixi dini abidələrimizi dağıtmışlar. Bunu təsdiqləyən bir çox sənədlər, video, foto məlumatlar vardır. O cümlədən Kəlbəcər və Laçın rayonlarında 30'dan çox su elektrik stansiyasını məhv etmişdilər. Və biz artıq azad edilmiş torpaqlarda geniş miqyaslı işlərə başlayaraq o cümlədən elektroenergetika sahəsinə böyük diqqət göstərmişik. Belki tərcüm, mənə elə gəlir ki, biz tam əsasla deyə bilərik ki, azad olunmuş torpaqlarımızda artıq yeni bir təcrübə yaranır. Çünki faktiki olaraq orada bir çox proseslər sıfırdan başlayır da. Və mən istədim ki, bax, bu layihəyə ümumiyyətlə azad olunmuş torpaqlar və orada alternativ mənbələrin yaranması, digər tərəfdən yaşıl enerji zolağının formalaşmasına siz bir öz mütəxəssis münasibətinizi bildirəsiniz. Təşəkkür edirəm. Bəli, işğaldan azad olunmuş ərazilər ümumiyyətlə nadir ərazilərdən biridir ki, bu ərazidə bir neçə növ bərpa olunan enerji mənbələri vardır. Burada hidro, günəş, külək, geotermal hətta qeyd edə bilərik. Və Cənab Prezidentin də qeyd etdiyi kimi, bu ərazilərin yüksək günəş və külək enerjisi potensialı vardır. Günəş enerjisi potensialı əsasən Cəbrayıl, Zəngilan, Füzuli rayonları ərazisindədir. 7200 megavat qiymətləndirilir. Külək enerjisi potensialı isə Laçın və Kəlbəcərdə 2000 megavat civarında qiymətləndirilir. Və hal-hazırda Cənab Prezident tərəfindən qarşıya qoyulan əsas tapşırıqlardan biri bu ərazilərdə yaşıl enerji zonasının yaradılmasıdır. Və bu tapşırıqdan irəli gələrək Energetika Nazirliyi Beynəlxalq Məsləhətçi Şirkətlə Əməkdaşlıq çərçivəsində yaşıl enerji zonası konsepsiyasını hazırlamışdır. Bu konsepsiyanın əsas məqamlarını diqqətinizə çatdırmaq istərdim. İlk əsas hədəflərdən biri bu ərazilərdə gələcəkdə məskunlaşma, eyni zamanda iqtisadi inkişaf, artım ssenarilərinə uyğun olaraq formalaşacaq elektrik enerjisi tələbatını tam olaraq həmin ərazidə qurulacaq bərpa olunan enerji qurğuları, bərpa olunan enerji stansiyalarının istehsalı vasitəsilə təmin etməkdir. Bunun üçün əlverişli potensial var qeyd etdiyim kimi. Eyni zamanda bu ərazidə artıq yeni ağıllı və səmərəli enerji idarə etmə mexanizmlərinin tətbiqi, bu xüsusən də enerji səmərəliliyidir ki, bugün enerji keçidi strategiyasında əsas təməl prinsiplərdən biri də enerji səmərəliliyi üzrə hədəflərinə çatmaqdır. Təbii çox üzrəm, səhv etmirəmsə orada Yaponiya şirkəti də iştirak edir və onlar bu proseslərin idarə etməsində deyəsən üstünlüyü konsepsiyanın hazırlanmasında Yaponiyanın TEPSCO şirkətinlə birgə əməkdaşlıq edilmişdir. Lakin hal-hazırda işğaldan azad olunmuş ərazilərdə müxtəlif bərpa olunan enerji layihələrinin həyata keçirilməsinin digər şirkətlərdən əməkdaşlıq edilməkdədir. 240 megavat gücündə Cəbrayıl rayonu arasında 240 megavat gücündə günəş elektrik stansiyasının tikintisi üzrə BP şirkəti ilə icra müqaviləsi imzalanmışdır. BP kimi nəhəng enerji şirkətinin artıq bu sahəyə, işğaldan azad olunmuş ərazilərə maraq göstərməsi xüsusi əhəmiyyəti vardır. Bu, orada sülhün qalıcılığına, eyni zamanda oradakı gələcək iqtisadi inkişafa inamın göstəricisidir. Bundan əlavə olaraq isə bugün təməl qoyma mərasimi ilə olduğu zaman orada Mastar şirkəti ilə də Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında bərpa olunan və təmiz enerji sahəsində əməkdaşlığa dair anlaşma memorandumu imzalandı. Bu anlaşma memorandumu çərçivəsində də Mastar şirkəti ilə birlikdə Energetika Nazirliyi və Mastar şirkəti külək, günəş, eyni zamanda damüstü günəş panellərinin tətbiqi istiqamətində də layihələri araşdıracaqdır, gələcək əməkdaşlıq istiqamətlərini müəyyən edəcəkdir. Xüsusən də qeyd etmək istərdim ki, çox qısa bir zaman kəsiyində artıq ərazinin təmiz enerji ilə təmin etmək mümkün olmuşdur. Qısa bir zaman çərçivəsində 4 kiçik su elektrik stansiyası artıq bərpa edilmişdir. Bu 20 megavat gücündədir toplam və cari ildə də əlavə olaraq 5 kiçik su elektrik stansiyasının tikintisi nəzərdə tutulur. Və qeyd etmək istərdim ki, əsas məqsəd, qarşıya qoyulan məqsədlərdən biri dünya miqyasında bu layihəni, yəni işğaldan azad olunmuş ərazilərdə yaşıl enerji zonasının yaradılmasını bir dünya miqyasında nümunəvi bir layihə kimi təqdim etməkdir və formalaşdırmaqdır. Əsas elementlərdən əlavə olaraq isə bunu qeyd etmək istərdim ki, elektrik enerjisinin dəyər zəncirinin
növbəti həlqələrində yalnız istehsalda deyil də, istehlakda da enerji səmərəliliyi prinsiplərinə əməl olunması, kiçik gücdə bərpa olunan enerji texnologiyalarının tətbiqi, istilik nasoslarının tətbiqi, günəş kollektorları, isti su təminatı üçün günəş kollektorlarından istifadə, evlərin damlarında günəş panellərinin tətbiq olunması, bundan əlavə olaraq digər infrastruktur obyektlərində günəş panellərindən istifadə etməklə daxili istehsalın əldə olunması kimi əsas məqamlar bu konsepsiyada öz əksini tapmışdır. Tərcüm, siz bayaqları öz sözünüzdə həm də geotermal mənbələrə toxundunuz. Yəni, onlar Qarabağ bölgəsində vardılar. Vardılarsa, harada yerləşirlər olar? İlkin araşdırmalar onu göstərir ki, bu Kəlbəcər və Şuşada geotermal mənbələr vardır. Lakin bunlardan, bildiyiniz kimi, geotermal mənbələri bir neçə istiqamətdə istifadə etmək olar. Elektrik enerjisi istehsalı üçün, istilik təminatı üçün və yaxud da ki, turizm məqsədindən, balneoloji məqsəd üçün. Və bu, gələcək illərdə bu istiqamətdən istifadə etmək üçün də araşdırmalar aparılması zərurdur ki, müvafiq olaraq quyuların məhsuldarlığı, quyularda olan suyun temperaturu və digər bu texniki parametrlər əsasında ən səmərəli istifadə yollarını müəyyən etmək mümkün olsun. Lakin qeyd etdiyim kimi, əsasən Kəlbəcər və Şuşa ərazisində ilkin araşdırmalar Kəlbəcər və Şuşa ərazisində göstərilir. Yəni, ümumilikdə mən elə başa düşürəm ki, Qarabağ bölgəsinin bir növ energetika pasportu sənədləşməsi artıq yəni baş verib və görülən işlər də hamısı məqsəd yönlü tərzdə həyata keçir, eləmi? Bəli, artıq yaşıl enerji zonası konsepsiyası gələcəkdə bu ərazilərdə tətbiq ediləcək yaşıl enerji texnologiyaları müxtəlif ssenarilər əsasında bu əhalinin məskunlaşması, iqtisadi inkişaf, texnologiyanın inkişafı və digər faktorlar nəzərə alınmaqdan artıq bir konseptual baxış formalaşdırmışdır. Hal-hazırda bu konseptual baxışdan irəli gələrək müvafiq tədbirlər həyata keçirilməsinə başlanılıb. Biraz öncə qeyd etdiyim kimi icra müqaviləsi imzalanır, Bəli. Kiçik su elektrik stansiyalarının bərpası istiqamətində işlər gedir, yeni əməkdaşlıq istiqamətlərini özündə əks etdirən anlaşma memorandumları imzalanır və s. Bəli, belə çıxır ki, onda Qarabağ bölgəsi ilə bağlı faktiki olaraq aydın bir mənzərəni biz öz qarşımızda görürük və ona görə də məhz dövlət başçısı və bütün cəlb olunmuş qüvvələr hamısı məhz o spesifik belə deyək, istiqamətlərdə məqsəd yönlü şəkildə, ünvanlı şəkildə fəaliyyət göstərirlər. Coşun müəllim, təbii ki, Qarabağla bağlı heç bir qaranlıq məqam qala bilməz. Çünki bu bizim həm ağrılı yerimizdir, çünki uzun müddət ərzində bu torpaqlar işğalda yaralanmışdı, əsir idilər və s. İndi isə onların bərpası bizim üçün artıq həm də, mən deyərdim, milli ruhumuzdan irəli gələn bir vəzifədir. Ancaq Azərbaycan tək Qarabağdan ibarət deyil, biz bilirik. Yəni, Azərbaycanın potensial imkanlarını siz necə dəyərləndirirsiniz və orada spesifik məqamlar nədən ibarətdir? Əvvəl də qeyd edildiyi kimi, Azərbaycan alternativ enerji mənbələri üzrə çox böyük potensiala malik olan ölkələrdən biri hesab olunur. Belə ki, ümumilikdə əsasən ölkəmizdə günəşli günlərin sayının 300 gündən artıq olması bizə deməyə əsas verir ki, əsasən Azərbaycanda həm günəş elektrik stansiyalarının, eləcə də külək elektrik stansiyalarının böyük potensial imkanları vardır. Belə ki, ümumilikdə qiymətləndirmə nəticəsində məyən olunur ki, Azərbaycanın ümumi günəş enerjisi üzrə potensialı 30 min megavattdan artıq. Və bu ərazilər əsasən daha çox Aran bölgəsi və eləcə də Abşeron yarımadası ərazilərindədir ki, bu ərazilərdə günəş elektrik stansiyalarının potensialı böyükdür. Və qeyd edə bilərəm ki, əsasən sahil boyu, Xəzər boyu ərazilər həmçinin külək elektrik stansiyalarının da potensial imkanları bunun daha böyükdür. Bundan əlavə bir iqtisadçı olaraq sırf bu mövzuya əlavə baxış bucağından da yanaşmaq istəyirəm. Belə ki, alternativ enerji mənbələri həmçinin, yəni bu istiqamətdə görülən işlər həmçinin Azərbaycanda əsasən xarici təsir probleminin də aradan qaldırılmasına səbəb olur. Belə ki, iqtisadiyyatda əsasən bazar iqtisadiyyatında bazar iqtisadi sisteminin nəzərə ala bilmədiyi problemlərə xarici təsir problemləri adı verilir və bu problemlər əsasən ən böyük fenomen adlandırdığımız hətta iqlim dəyişikliyi fenomenini qeyd edə bilərik ki, bu bütün dünyanı narahat edən problemlərdən biridir və eləcə də Azərbaycanı. Belə ki, bu problemin həllində, yəni əsasən alternativ və təmiz enerji mənbələrinin yaradılması, bu sahəyə investisiyaların qoyulması, yəni bütün Azərbaycan üzrə bu sahədə təşviq layihələri əsasən həmçinin bu problemlərində, yəni xarici təsir probleminin aradan qaldırılmasına bizə imkan verir. Xarici təsir
problemi dedikdə əsasən bura karbon qazının emissiyası nəticəsində ətraf mühitin çirklənməsi və eləcə də bunun digər sahələrdə, yəni sosial, ekoloji və digər sahələrə təsirlərini nöqteyi nəzərdən bu problemlər artıq həmin bu layihələr vasitəsilə, yəni enerji keçidi vasitəsilə artıq bu problemlərin də həllində böyük əhəmiyyətə malikdir. Aydındır. Samir müəllim, mən istərdim biz bir qədər gələcəyə bir nəzər salaq, yəni bəlkə də hipotetik olaraq, nəyə görə? Çünki faktiki olaraq Təbriz müəllimə danışır, Coşqun müəllimə danışır. Siz də bayaq münasibət bildiriniz. Yəni biz elə bir istiqamətə və elə bir sahədə start götürmüşük ki, həqiqətən 5-10 ildən sonra bizim ölkəmizdə yeni bir, mən deyərdim ki, energetika ilə bağlı məfkurə formalaşacaq. Çünki insanlar da burada gəlib bu prosesdə iştirak etsinlər. Hər bir kəs deyə bilməz ki, bu mənə aid sahə deyil. Çünki bayaqlar Təbriz müəllim dedi, siz də dediniz, Coşqun müəllim dedi. Yəni insanlar özləri də gələn maraqlı olsunlar ki, onlar gündəlik həyatlarında da həm qənaətə, necə deyək, riayət etsinlər. Həm də bilsinlər ki, yəni, alternativlər var. Bizim alternativ enerji mənbələri. Yəni, onlar Azərbaycan şəraitində əl çatandılar. Və 15-20 ildən sonra, bax, bütün bu proseslər sağlıq olsun, artıq ərsəyə gələcək və bütün o ideyalar, fikirlər, planlar yerinə yetəcək. Bax, ekoloji vəziyyətimiz necə olacaq? Yəni, siz onu necə təxmin edirsiniz? Çox, elə əslində bu görülən bütün bu işlər son məqamı elə ora yönəlib, insanın sağlam ətraf mühitdə yaşamağının təmin olunmasına, ətraf mühitin sağlamlaşmasına yönəlmiş siyasətdir. Mən bir neçə məsələni diqqətə çatdırmaq istərdim. Təxminən bir 20 ildən sonra bir proqnoz deriz. Mən bir 20 il qabağa qayıtmaq istərdim. Bizim kəndlərə... Yəni keçmişə qayıdırsınız. Keçmişə qayıtsaq, bizim kəndlərə girəndə qış vaxtı tüstüdən... Ağac üstündən yaxın durmaq olmazdı. Çox ürəyə yatan bir odun iyi gəlir. Odun iyi var idi. Bugün o odun iyi yoxdur. Niyə görə? Çünki dövlətin həyata keçirdiyi qazlaşdırma siyasəti nəticəsində bugün insanlar artıq özlərinə əziyyət vermirlər, meşəyə getmirlər, odun qırmırlar. Həm təbiət qorunur, həm də ki, ətraf mühit çirklənmir. Digər bir tərəfdən də ki, insanların özlərinin rahat həyat tərzi formalaşmağa başlayıb. Məsəl üçün, 20 il bundan öncə bizdə kənd yerlərində, tox ki, Azərbaycanın regionlarında insanların individual, fərdi, qızdırıcı qurğulardan istifadə etməsi yanıq kimi bir şey. Ola bilsin ki, o bir qədər primitiv bir üsulu idi. Amma indi... Ancaq hər halda qənaət təmin olunurdu. Sözsüz ki, amma indi bugün, məsəl üçün, biz gedirik, görürük, insanlar şəhərdə kimi yaşamağa başlayırlar. İnsanlar daha təmiz yaşamağa başlayırlar, amma iki növbədə onların ətraf mühitə təsir edir. Və nəhayət bir məsələ mən diqqət etmək istərdim. Azərbaycanın ətraf mühitinin yaxşı sağlamlaşdırılması Azərbaycanın turistik əhəmiyyəti ilə paralel bir prosesdir. Ona görə ki, biz bugün ölkəmizin ən böyük bir kapitalı, gələcək kapitalı məhz turizmdədir. Ölkə rəhbərliyi də bunu inkişaf elətdirir və hamımız bunun inkişafını görürük. Yəni, üzr istəyirəm, əgər biz tamamlanmış infrastruktur haqqında danışırıqsa, deməli, energetika məsələsi də ona bağlı olmalıdır. Bir mənalı, bir mənalı. Mən adi bir hal deyim sizə. Məsəl üçün, bugün nə qədər ki, biz qeyd etdik, mən bir neçə il öncə hələ başqa ölkələri qoyuram kənara, bizim qardaş Türkiyəyə, Qars şəhərinə getmişdim, qış vaxtında 25-30 dərəcə şaxta var idi, Naxçıvandan keçmişdim və təsəvvür gətirin ki, hər bir evin üstündə qızdırıcı panellər var idi, günəş panelləri var idi. Yəni, biz buna nail olsaq, kəndlərimizə nail olsaq, bizim insanlarımızın böyük əksəriyyətinin qış zamanında kənddə turizmdən istifadə imkanları artacaq. Çünki bugün doğrudan da böyük bir problemdir. Regionlarda turizm obyektlərinin qızdırılması, şəraitin təmin olunması və s. Bu məsələnin bir tərəfi. Amma mən çox xırda bir məsələ götürməyimə baxmayaraq, əslində bu bütövlükdə gələcək inkişafın bir istiqamətidir. Biz bugün regionlarda bu ev təsərrüfatlarında, xırda təsərrüfatlarda, xırda müəssisələrdə, xırda və orta müəssisələrdə alternativ energetikaya, bərpa olunan energetikaya, daha çox orada bərpa olunan energetikadan söhbət gedir, bərpa olunan energetikaya keçməklə biz həmin bölgənin ətraf mühitini sağlamlaşdırmış olacağım. İki, nəhayət, başqa bir məsələ, biz, məsələn, mən həmişə deyirəm bu sözümü və bu verişdə də olabilsin bir neçə dəfə demişəm, bizim bugün azad olunmuş zonalarda, ərazilərdə və dövlətin həyata keçirdiyi siyasət bir Azərbaycanın yenilənməsi üçün bir pilot layihədir. Bugün biz orada gələcək Azərbaycanı necə görürük sualının cavabını biz tapa bilirik. Özünə məxsus model. Bəli, özünə məxsus modeldir. O model gələcəkdə Azərbaycanın digər regionlarına transfer olunacaq.
adım adım transfer olunur. Düzdür, orada yeni azad olmuş ərazilərdə biraz fərqli yanaşmadı. Orada yaşayış məskənləri yoxdur. Hər şey infrastruktur sıfırdan qurulur. Yani, yani bu daha asan bir modeldir, belə deyək. Amma digər regionlarda artıq oturmuş infrastruktur, oturmuş yaşayış məntəqələri, əhalinin yaşadığı bir şərait, mövcud şəraitdə biz bunları yenidən qurulmasına həyata keçirəcəyik. Üzr istəyirəm, bəzi məqamlarda görsən sıfırdan başlamaq əlverişli olur. Amma bəzi məqamlarda da yani reformasiya yoluyla, sözsüz sonra islahatlar yoluyla olan sistemi, infrastruktur dəyişiklik əlavə etməklə artıq modernləşdirilir. Bəli, bunlar yanaşı gedən paralel proseslərdir. Məsəl üçün bizim regionlarımızda bugün bir müddət təxminən 60-cı illərdə ölkədə 20-ci əsrin 60-cı illərində SSR-nin vaxtında bizim o dağ kəndlərini inkişaf etdirə bilmirdilər Sovet dövləti. Buna görə o kəndləri köçürürlər arana. Bugün bizim dağ ərazilərində çoxlu sayda atılmış kəndlərimiz var. Hansı ki orada tək tük insanlar yaşayır. Amma ora həyat qayda bilər. Amma ora həyat qayıtsa, orada yəni böyük ki bir turizmi inkişaf etdirmək olar. Orada həyatı inkişaf etdirmək. Buna da əsas verici hal nədir? İlk növbədə bərpa olunan enerji. Çünki ora enerji aparmaq bir balaca bir kəndə 5 nəfərlik, 15 nəfərlik, 20 nəfərlik. Bəli, əlbəttə. Biz bunu o şey ki biz Alplarda görmüşük, İsveçrədə, o şey ki biz başqa ölkələrdə görmüşük. Hansı ki kiçik kəndlərdə hər bir infrastruktur qurulur, ilk növbədə energetika, enerji olmasa bu nəyə inkişaf etdirmək olmaz. Onu biz Azərbaycanda heç bir bəli istehsal gücü ola bilməz. Onu biz Azərbaycanda eləyə biləcəyik. O zaman ki biz bərpa olunmuş energetikanı ən xırda kəndlərimizə çatdıraq. O zaman biz ona nail olacağım. Ve ikinci bir mesele nail olacağım. Bizim eğer fikir verirseniz Azerbaycan'ın diğer regionlarında, indi azad olunmuş araziler istisna olmakla, diğer regionlarında bizim çoxlu sayda təbiət ərazilərimiz var. Xüsusi mühafizə olunan ərazilərimiz var. Bu xüsusi mühafizə olunan əraziləri bizim ekoloji cəhətdən qoruqları, sonra parklarımızdır. Amma bunların ətrafında yaşayan insanlar həmin qoruğa təsir edirlər. İlk növbədə enerji resursları əldə etməklə, orada energetik vasitələr, ənənəvi enerjidən istifadə etməklə əhəmiyyətli təsir edirlər ətraf mühitinə, bərpa olunan üzrə xüsusi mühafizə olunan ərazilər. Yəni bu heç də müsbət təsirlər deyil. Bir mənalı mənfi təsirlərdir. Bizdə isə gələcəkdə bu həmin ərazilərdə həm qazlaşdırma siyasəti axıra sona çatdırmaqla uzaq ucqar kəndlərə qaz çəkmək biraz çətin olacaq. Orada bəlkə məcuna ehtiyac da olmayacaq. Bərpa olunan Təbriz məhəllələrindən nazır. İnsanlarımızı buna hazırlamalıq ki onlar o alternativi istifadə etsinlər. Bəli, bərpa olunan energetikanın hesabına biz o ucqar kəndlərimizdə normal həyat şəraitini qura biləcəyik. Həm də ekoloji normal, ekoloji sağlam həyat tərzimizi qura biləcəyik. Əsas şərt bu bundan. Sanırım, deməli mən hesab edə bilərəm ki, siz artıq 20 il sonranın da belə deyək proqnozunu verdiniz. Bir mənalı. Biz bunu qarşı bir yerdə Təbriz məncə. İstərsiniz sizin də bu məsələ ilə bağlı rəyinizi, fikrinizi öyrənin. Danışırıqsa, biz ümumiyyətlə təmiz ətraf mühitinə, yaşıl enerjini bir yerdə baxmalıyıq və təsadüfi deyil ki, təqribən bir il bundan öncə Cənab Prezidentin müvafiq sərəncamı ilə Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər təsdiqləndi və sonuncu prioritet, 5-ci prioritet orada təmiz ətraf mühit və yaşıl artım ölkəsi adlanır və iki istiqaməti özündə əks etdirir. Yüksək keyfiyyətli ekoloji mühit və yaşıl enerji məkanı. Yəni bugün bir ölkə miqyasında da ümumiyyətlə yaşıl enerji məkanı 2030-cu ilə kimi strateji istiqamətlərdən biridir və bundan irəli gələrək yalnız işğaldan azad olunmuş ərazilərdə deyil, təbii ki, orada bir xüsusi bir konseptual model olacaq və bu konseptual yanaşmadan gələcəkdə ölkəmizin digər ərazilərində də tətbiq etmək mümkündür. Lakin hal-hazırda Energetika Nazirliyi bərpa olunan enerji mənbələri potensialımızdan daha səmərəli istifadə etmək üçün digər istiqamətdə də işlər aparılır. Təsadüfi deyil ki, bugün Mastar şirkətindən 4 anlaşma memorandumu imzalanıb. Bu anlaşma memorandumlarının birinin barəsində artıq mən qeyd etdim. Digəri isə bu dənizdə inteqrasiya edilmiş bərpa olunan enerji sahəsində əməkdaşlıqdır. Bu əməkdaşlıq, bu anlaşma memorandumu Energetika Nazirliyi ilə Mastar şirkəti arasında imzalanıb ki, bu bildiyimiz kimi ölkəmizin nəhəng dənizdə külək enerjisi potensialı var və Xəzər dənizi ümumiyyətlə əlverişli külək enerjisi potensialına malik su hövzələrindən biridir qlobal miqyasda. Təqribən 157 qiqavat gücündə bir potensial var orada və bu potensialdan istər elektrik enerjisi istehsalı üçün istifadə etmək olar ki, bu da bizim ümumiyyətlə ölkəmizin elektrik enerjisi ixracı potensialını artıra bilər. Eyni zamanda inteqrasiya edilmiş bir layihə kimi baxsaq, burada yaşıl hidrogen istehsalı da mümkündür. Bildiyiniz kimi yaşıl hidrogen
bölgenin əsas xammalı sudur və bərpa olunan enerji mənbələrindən əldə olunan elektrik enerjisidir və digər bu istiqamətdə enerji səmərəliliyi təşəbbüsü, karbon emissiyasının tutulması, karbon ticarəti bu kimi faktorlar bu anlaşmanın çərçivəsində nəzərdən keçirilir. Eyni zamanda Azərbaycan İnvestisiya Şirkəti ilə Masdar şirkəti arasında anlaşma memorandumu imzalandı. Bu da Gəncədə bərk məişət tullantılarından enerjinin alınması, yəni beynəlxalq təcrübəli biz waste to energy deyirik. Yəni artıq məişət tullantılarından sirkular iqtisadiyyat olaraq, dairəvi iqtisadiyyat olaraq bu tullantılardan istifadə etməklə elektrik enerjisinin alınması nəzərdə tutulur. Eyni zamanda Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə Masdar şirkəti arasında da bərpa olunan enerji və enerji səmərəli istiqamətində bir anlaşma memorandumu imzalanıb ki, artıq dövlətin təsərrüfat subyekti də öz fəaliyyətində bərpa olunan enerji mənbələrindən və enerji səmərəliliyindən istifadə, enerji səmərəliliyinin tətbiq istiqamətində işlər görür. Bütün bu tədbirlər hamısı Azərbaycan 2030 milli prioritetlər çərçivəsində ölkə miqyasında yaşıl enerji məkanının formalaşdırılması üçün atılan addımlardan biridir və xüsusən də bu addımlar hamısı ölkəmizin Paris iqlim sazişinə uyğun olaraq götürdüyü könüllü öhdəliklərin əldə olunmasına öz töhfəsini verəcəkdir. Belə ki, energetika sektoru ümumiyyətlə emissiya üzrə ən çox emissiya karbon emissiyasına səbəb olan sektorlardan biridir. Sənayedir, energetika sektorudur, nəqliyyatdır ki, Azərbaycan 2030 sosial iqtisadi inkişafa dair milli prioritetlər çərçivəsində də bu istiqamətlərdə tədbirlər öz nəzərdə tutulur. Bəli, aydındır. Və Coşun müəllim, son olaraq yəni biz müzakirəmizin lap saylı dəqiqələrini artıq indi bitirməliyik. Saylı dəqiqələrimiz qalır, onları istifadə eləyək, səmərəli istifadə eləyək. Yəni bizim yada salaq ki, həm də regionlarımızın inkişafı ilə bağlı dövlət proqramımız var və təbii ki, haqqında danışdığımız məsələ bilavasitə həm də o prosesə öz təsirini göstərəcək də. Yəni, onun da bir təkan verici effekti olacaq, deyilmi? Bəli, bəli. Deməli, qeyd edə bilərik ki, bütün regionların davamlı sosial-iqtisadi inkişafının təmin olunmasında və eləcə də regionların enerji tələbatının davamlı olaraq təmin olunması üçün bu görülən işlər əlbəttə ki, həmin bütün regionların iqtisadi inkişafına da dəstək göstərəcəkdir. Belə ki, həm bu eləcə, həm ekoloji yönümlü olaraq, həm də iqtisadi yönümlü olaraq enerji səmərəliliyinin əldə olunmasına imkan verir. Bəli, çox sağ olun dəyərli qonaqlarımız və mən burada bir daha yada salmaq istəyirəm ki, Azərbaycan həqiqətən də neft və qaz ölkəsi kimi məlumdur. Ancaq bizim indi gördüyümüz işlər, ərsəyə gələn layihələr, onların fəaliyyəti, sonra funksiyası ilk növbədə artıq bizi həm də elektrik enerjisinin həm istehsalçısına, həm ixracatçısına, həm də tranzitoruna çevirəcək. Yəni, biz yeni bir simada, yeni bir ampulada, həm də dünya arenasında özümüzü təsdiqləyə biləcəyik. Və həqiqətən də bütün baxış bucaqlarından elektrik enerjisinin təminatlı olması inkişafın rəhnidir. Çox sağ olun proqramımızda iştirakınıza görə. Mən sizə təşəkkürümü bildirirəm və bu şərəfli işlərdə sizə böyük uğurlar, nailiyyətlər arzulayıram və təbii ki, biz vaxtaşırı bu mövzuya həmişə qayıdırıq və yenə də qayıdacaq. Çünki görüləsi işlərimiz çoxdur, sonra yeniliklərimiz həqiqətən də çoxdur və onlar hamısı diqqət çəkir və çünki bu prosesdə bilavasitə bizim gələcəyimizlə bağlıdır. Dəyərli tamaşaçılar, çox sağ olun diqqətinizə görə təşəkkür edirəm. Çox maraqlı mövzuya biz günləri toxumuşduq. Çünki həm də Bakıda günləri Arda Qaradağ rayonunun ərazisində yeni günəş elektrik stansiyasının təməl qoyma mərasimi baş tutdu və cənab prezident İlham Əliyev burada iştirak etmişdi. Və təbii ki, bu proses bizim hamımızı yaxından düşündürür, maraqlandırır və onun səmərəsini də biz görəcəyik. Çox sağ olun, efirdə görüşənədək. Sağ olun, salamat qalın.